bizim değerli aktyorumuz, çok sevdiğimiz, düzdür bir dəfə qınamışam. İlhamı tərifləyib, amma sonra mənə çerez mənə nələr dedi, nələr xəbər göndərdi mənə. Və mən bundan Rasim Balayevdən efirdən üzr istədim. Rasim Balayev yeganə adamlardandır ki, İlhamı söyləyənləri mən söyləm heç, amma Rasim Balayevi də elə söymüşdüm. Və mən Rasim Balayev mənə xəbər göndərdi. Mən dedim, yəqin ki, efirdə dedim onu gələcəkdə deyərəm. Artıq dünyasını dəyişibdir deyirəm. Artıq dünyasını dəyişib deyirəm. Rasim Balayev, tariximizə adını qızıl hərflərlə yazdıran Rasim Balayev dünyasını dəyişdi. Allah qəni rəhmət eləsin. Qəbri nurla dolsun. Hurilər ətrafında bol olsun. Nurilər o tərəfə yaxın gəlməsin. Ancaq Rasim Balayev çox dəyərli bir kişi idi və o mənə nə xəbər göndərdi. Adını çəkmirəm, siyasi fəaldır. Bir dəfə Vidadiyə dedi, Vidadi İskəndərliyə, amma başqa adamlarla mənə xəbər göndərdi ki, xərçəngəm, xəstəyəm, pulum da yoxdur müalicə olmağa, həm məni müalicə eləmək üçün güya hərəkətə keçiblər, həm də məni İlham Əliyevi tərifləməyə məcbur edirlər. İlham Əliyevi tərifləməyə məcbur edirlər, yoxsa məni müalicə eləmirlər. Xalq artisti verildi, prezidenti tərifləməlisən, məni məcbur edirlər. Qabilə dinlə, niyə məni söyübdür? Mən onu çox istəyirəm. Amma məni məcbur ediblər prezidenti tərifləməyə, yoxsa məni müalicə eləmirlər, xərçəng xəstəsiyəm. Mən çıxdım bu efirdə, dedim, deyə bilmədiyim nədənlərə görə, açıqlamalara görə. Rasim Balayev prezidenti təhqir eləmişdi, amma müəyyən səbəblər var imiş. Mənə onu çatdırdılar və mən ondan qəni dönə üzr istədim. Rasim bəydən. Rasim Balayevdən tək tük kişidir ki, mən ondan üzr istədim. Kişilərdən biridir. Və deyələmədən Rasim Balayev dünyasını dəyişdi. Rasim Balayev dünyasını dəyişdi. Adətən dünya həyat bir filmdir, hələ öz rolunu oynayır. Kimisi mənfi rolda, kimisi müsbət rolda. Kinolar da elədir. Görmüsünüz mü? Kinolarda o qədər pis aktyorlar var. Məsələn, Qurtlar Vadisini götürün, başqa vadiləri, başqa kinoları götürün. Orada baxmayaraq ki, yaxşı rolda gedənləri hamı qucaqlayır çöldə, öpür, eləyir, nə ayrı. Görmüsünüz mü o pis rolda gedənləri kimsə öpsün, qucaqlasın, sevsin. Görmüsünüz mü? Nabura tələ vururlar, döyürlər, söyürlər çöldə. Bəli. Bəli. Dəyərli həmvətənlərim, Rasim Balayev həm həyatda, həm səhnədə öz rolunu iki tərəfli oynadı və pis oynamadı. Sonunda bir dənə İlhamı təriflədi, narazı qaldıq. Amma hədəf alan kimi dedi, məni müalicə eləmirlər. Üstəlik, məni hədəliyirlər, məni məcbur edirlər prezidenti tərifləməyə. Məndən inciməyin. Mən də bu rejimin məhvini istəyirəm. Rədd olmasını istəyirəm. Bunu mənə cəbhəçilərdən və cəbhəçi olmayan Avropada çox tanınmış insanlar bunu mənə dedi. Birini deyim lap, istəyiz birini deyim. Biri qorxan adam deyil ha, adını deyirəm sizə. Əli Kərimlinin əmisi oğlu İnqilab Kərimli. İnqilab Kərimlidir bilməm familiyası. İnqilab. Çox güman Kərim oğlu olarsa İnqilab olar. Yəni Fransada yaşayan İnqilab bəyi tanıyırsınız. Arada bir söhbət edir, dəhdəşilir. O da Rasim Balayevlə əlaqəsi arası çox yaxşı idi. Və elə ilk dəfə deyən dedi, mənə o dedi ki, bəs mənlə 2 dəfə də danışıb, 3 dəfə də danışırdı. Belədir vəziyyət. Hər nəysə, Rasim Balayevə Allah rəhmət eləsin. Qəbri nurla dolsun. Amma o Almanya kimi bir ölkədə olsaydı, o belə tezlikdən dünyasını dəyişməzdi. Azərbaycandadır, dünyasını dəyişdi. Və Azərbaycanda istər gənc ol, istər körpə, istər yaşlı, istər sağlam, istər xəstə, hər an bu dünyaya əbədi gözlərini yuma bilərsən. Çünki sənin başında duran cəlladdır, təpəgözdür. Təpəgözdür, cəlladdır.